Azərbaycanın məşhur estrada, muğam və opera müğənnisi, aktrisa, Azərbaycan Respublikasının xalq artisti, şərəf ordenli, Milli Azadlıq Hərəkatı fəalı, görkəmli ictimai xadim, BMT-nin yanında Ümumdünya Sülh Federasiyasının söz səfiri, Dünya Azərbaycanlıların Mədəniyyət Mərkəzinin İctimai Birliyinin vitse-prezidenti Flora Kərimova 1941-ci il iyulun 23-də Bakıda anadan olmuşdur. Əslən anası Zümrüd xanım Şuşalı, atası Ələkbər bəy isə Qəbələdəndir. Fəaliyyətini 13 yaşından bədii öz fəaliyyət kollektivlərində başlayan Flora Kərimova həmin tarixdən Azərbaycan Dövlət Filarmoniyasında və digər mədəniyyət saraylarında dövlət tədbirlərində çıxış etmişdir. 1950-ci illərdən Azərbaycan Dövlət Tibb İnstitutunun Çinar Rəqs ansamblında, 1960-cı illərdə Azərbaycan Dili Radio Verilişləri Şirkətinin və Azərbaycan Dövlət Filarmoniyasının solisti olmuşdur. 1971-ci ildə Azərbaycan Dövlət Tibb İnstitutunun müalicə üzrə tam kursu bitirmiş, həkim ixtisasına yiyələnmişdir. Flora Kərimova 1977-ci ildə Bakı Musiqi Akademiyasının vokal sinifini bitirmişdir. Yaradıcılığına klasik opera, milli opera, xalq mahnıları, romanslar, bəstəkar mahnıları və estrada janrına yiyələnərək nümunələrin yer aldığı sənətkar Azərbaycan estrada janrının üç banisindən biridir. Rəşid Behbudov, Mirzə Babayev və Flora Kərimova. İlk bəstəkarı Şərqdə ilk opera yazan qadın bəstəkar Şəfqə Axundov olmuşdur. Bəstəkar Elza İbrahimova xüsusi olaraq Flora Kərimovanın səsi üçün Afet operasını bəstələmişdir. Flora Kərimova bir çox filmlərə də çəkilmişdir. Böyük Dəyə, Qanun Naminə, O Qızı Tapın, Gün Keçdi və s. Tofiq Quliyev, Şəfqə Axundova, Oktay Kazımov, Emin Sabitoğlu, Elza İbrahimova kimi bəstəkarların mahnıları ən çox Flora Kərimovanın ifasındadır. Azərbaycan sənətkarlarından ilk dəfə olaraq Flora Kərimova 1993-1994-cü illərdə Türkiyədə geniş konsert proqramı ilə çıxış edərək Türkiyənin ən prestijli musiqi proqramlarının qonağı olmuşdur. Gözler bakıp göllere